bizim burada başqa rayonlarda. Yəni Bərdədən də bizim şəhid analarımız var. Bizim həmişə mahnısını sevə-sevə dinlədiyimiz, mahnısını sevə-sevə oxuduğumuz Qudayar qardaşımızın anası bu gün burdadır. Mən onu dəvət etmək istəyirəm. Dumanlı dağların başında durdum, Dumanla özüme bir kehme kurdum. Kesti hayalinden öz güzel yurdum. Dumanlar başımda, tasdana döndü, tasdana döndü. Geçirler bülbül et, çemen yakşıdır. İnsan çünlər Azər vətən yaxşıdır. Şair sorma vətən nədən yaxşıdır? And gəlsə könlüm fəndan görünür, fəndan görünür. xarici yerdən gələnlər də var. Mən buradan bərdədən birinci şəhidlik şey, turubunu almaq üçün burdayam bu günlərim. Bu Gün, halidim oğlum günə keçmişdir. Ölməzliyə yolşan halidimizin. Yəni bu şəhidlərimizin hər birisi ölməzliyə yolçuq. Allah sizdən razı olsun. O məhnunuz, o bütün şəhidlərimizin mahnısıdır. Bütün vətən yaxşıdır deyən oğullarımızın mətləbidir, yalan hısıdır. Daha doğrusu himnidir. Vətənnə ona görə yaxşıdır. Kövək təni qoruyan 3 belə zəngəvər alaxı vətəni qorlandı, can verir. Qan tökür. Bax, vətənnə ona görə yaxşıdır. Vətən ona görə yaxşıdır ki, bu igidlər qanı ilə o torpaqları, canı ilə o torpaqları düzə bəxş ediliblər. Tana onun nənəsinə, nə mənim anama, babasına qaşğın deyilməyəcəkdi. Yəni heç kimə minnətdir qoymadılar bu uşaqlar. Azərbaycanın hər bir yerindən birləşib öz torpaqlarını öz nənələrinə, babalarına qaytardılar. Vətən ona görə yaxşıdır. Vətən ona görə yaxşıdır ki, dumanlı dağların başında can verən oğullarımız, o dumanlı dağları seyr edəndə onları unutmamağımıza yadigar qoydular. Allah şahidətini bərəkət eləsin. Allah sizə də can sağlığı versin. Burda iştirak edən müəllimlərimizə, şahidlərimizə təşəkkür edirəm ki, onlar belə ziyarət edib yaddan çıxmaya qoymurlar. Gəncliyimiz, yəni bu qanlı torpaqlar gələcəyə bu uşaqlara bağlıdır. Yəni bunlar aldı, verdi, yəni yaşam tərzini elə qurmaq lazımdır ki, unutmasınlar ki, Erməni kimi bir mənfur düşmənlərimiz var. Allah qalbinizdən razı olsun. Sağ olun. Allah bu şəhidlərinizin şahidətini mübarək etsin. Sağ olun. Sağ olun.